Anında sənin qrantları kəsəcək. Anında qrantları kəsəcək ki, niyə bizim əlimizə danışırsan? Yaxşı eləyirik biz Rusiyanı iqtisadiyyatına investisiya qoyuruq. Yaxşı eləyirik orada rüşvətxorluq korrupsiyaları artırırıq. Və kimə məlum deyək ki, Rusiyada korrupsiya, rüşvətxorluq yoxdur? Bütün dünya ondan yazmır mı? Amma siz istəyirik ki, Azərbaycanda bunun haqqında yazsınlar. Mən istəmirəm şəxsən Azərbaycanda belə bir mənfi imic yaransın. Siz bunu eləyirsiniz. Niyə yazırsınız ki, sonra da həbs olunasınız? Çıxır deyir ki, Xədicə İsmaili bundan ötürü başına onu gətirirlər. Xədicə İsmailə sual verin lazım. Sənin nəyvə lazımdır prezident ailəsinin biznesi? O da vətəndaşdır. Və prezident və ailəsi xeyrxalq məqsədlər üçün edir. Muğamı təbliğat üçün eləyir. Nəyi pisdir ki? Milli mənəvi dəyərimizdir də. Sazımızı təbliğ eləyir. Nəyi pisdir ki? Festivallar, beynəlxalq festivallar keçirir, Azərbaycan mədəniyyətini tanıdır. Nəyi pisdir ki? Və Azərbaycanda Rakif Babayevin, erməni terrorun qurbanı Rafiq Babayevin disklərini dərc eləyir. Və müəyyən telefon şirkətləri Azərbaycanda müəyyən dərəcədə rabitə xidmətində, kommunikasiya xidmətlərində ən müasir standartlara cavab verəcək xidmətlər göstərir. Nəyi pisdir ki bu? Siz də Avropa inteqrasiyanın tərəfdarı deyilsiniz məyər. İstəmirsiniz Azərbaycanda, Azərbaycan iş adamları, Azərbaycanın dəyərli ziyalılarımız əlində olsun. Ya mənə lazımdır, mən gedim Rothschild'dan Rockefeller'in əlində olsun. Mən onu istəmərəm. Mən şəxsən istəmərəm. Hansısa bir xarici transferli kooperasiya Azərbaycanın bütün sərvətlərini talasın. Mən onu istəmərəm. Mən vətənpərvərəm. Mən istəmirəm ki, McDonald's və digər şirkətlərin vasitəsini Azərbaycanda nəyisə bir çevriliş eləsin. Mən istəmirəm. Və ona görə mən gedib İlham Əliyevə səs verirəm ki, istəyirəm ki, Azərbaycanda öz vətəndaşım, öz xalqımın oğlu ölkənin prezidenti olsun. Hansısa bir xarici şirkətlərin, transmilli kooperasiyaların əl altıları gəlsin prezident olsun. Səqəmbər kimi, Ayaz Mütəllibov kimi, Rusiyanın ömür boyu qulu olan, köləsi olan, Mir Cəfər Bağırov kimi adamlar gəlsin prezident olsun. Mən onu istəmirəm. Sovet təfəkküründə olan adam gəlib prezident olmasını istəmirəm. Şəxsən mən bunu dəfələrlə demişəm. Seçici olaraq da deyirəm. Bugün Mehriban xanım namizədliyini verəcək, Mehriban xanıma səs verəcəm. Leyla xanım namizədliyini verəcək, Leyla xanıma səs verəcəm. Yetər ki, Azərbaycan xalqının yetişdirdiyi insanlar ölkəyə rəhbərlik eləsin. İlqar Məmmədov mən istəmirəm prezident olsun. Və indi də deyirəm. İlqar Məmmədov dəfələrlə siyasi məhbusları gündəmə gətirir. Nə bilim, gedir Navalnini müdafiə eləyir. Mən nə edirəm Navalnini? Navalnin mənə nə kömək olacaq? O getsin, Rusiya xalqı onun güzaranını, onun aqibətini düşünsün. Mən niyə düşünməliyim onun yerinə? Siz biraz çox savadsızcasına heç bir şey oxumursunuz. Heç bir məlumatınız yox. Heç bir diskusiya ortamlarında yoxsunuz. Çıxıb avtoritarcasına, diktaturacasına öz fikirlərinizi yeridirsiniz ki, belə olmalıdır. Mən belə istəmirəm. Mən ölkədə çevriliş istəmirəm. Ölkədə qiyam istəmirəm. 92-ci ildə gördük, 93-cü ildə gördük, 94-cü ildə gördük, 95-ci ildə gördük, 2003-cü ildə gördük, 2005-ci ildə gördük. Daha bəsdir bu, xalq yazıqdır. Bu xalqı qarşı durmalara çəkdiniz bəsdir. Bu xalqı aldatdı, 30 ildə aldadırsınız. 30 ildə mitinglərdə döydürüb, atırsınız türməyə, siyasi məhbus edirsiniz, sonra ölkəyə qarşı təzyiqlər artırırsınız. Avropa kimdir ki mənə demokratiya dərsi versin. Mən 18-ci, 20-ci illərdə demokratik bir cümhuriyyət quranda haradaydılar onlar? Monarxiya halındaydılar da. Mənə nə demokratiya dərsi verəcək? Mən ermənilərə də, yahudilərə də, parlamentdə hüquqlar tanıyanda Avropa tanımırdı. Eyni hüquqlar niyə Azərbaycanda onlar tanıtmırlar? Çünki biz faşist bir dövlət deyilik, irqçi bir dövlət deyilik, biz hüquqi dövlətik, multikultural dövlətik və heç kəsin beyni yuya bilməzsiniz siz. Bu xalq yazıqdır, başqa dəyərlərə sığınıb
özünü yuxarıdan aşağı baxsın. Bu Sovet təfəkküründə olan o Sovet yeni insan modeli var idi. Karl Marx, Engels, Lenin ideologiyası ilə insanları xəstələndiriniz bəsdir. Onları komsomol çaldı ilə aldatdınız bəsdir. Flüger elədiniz bəsdir. Azərbaycan gənci də o çevrənin içində olmaq istəmir. Siz o çevrədə böyümüsünüz. Bir tərəfdən də sizi qınamıram. Heç Sovet təfəkküründə, Sovet reallığı ilə yaşamışsınız. Ritorikalarınıza rejim sözünü işlədirsiniz. Bu Azərbaycan xalqının terminidir. Demokratik rejim də Azərbaycanda. Hansı şəxslərə bağlı deyil bu sistem? Burada elə bir yazılmıyor. Hə, Ayaz Mütəllibov rejimi qurmaq istəyirsiniz. İddianız budur. Mən şəxsən istəmirəm Ayaz Mütəllibov rejimi olsun. Lukashenko o cür, nə bilim, Kuçman o cür, Şvarnadze o cür. Onların aqibəti Ayaz Mütəllibovdan da ağır olacaq. Bunu sizə 100% deyirəm. Lukashenko gəlib ölkəmə hörmətsiz eləyəcəksə, biz onun layiqli cavabını verəcək. 30-cı yerində. Bu ölkə sahibsiz deyil. Bu ölkənin seçdiyi prezidentə hörmətlə yanaşmaq lazımdır. Biz seçicilərə hörmətlə yanaşmaq lazımdır. 750 min seçicisi var ya Heydər İlham Əliyevin. Nəyə bilərsiniz ona? Nəyə bilərsiniz? Böyük-böyük danışmaq asan deyə. Siz 750 min bir seçici qazanın. Heç nədir, İlham Əliyev koalisiyaya girməsə məndən pis adam yoxdur. Yoxdur axı belə bir şey. Siz hələ 100 minlərlə seçici toplaya bilmirsiniz. Siz cəmi cümlətanı maksimum 10 min nəfər yığa bilirsiniz. 10 min nəfər. 10 min nəfərlə nə eləmək olar? Çünki o qədər savadsızsınız, o qədər intellektual səviyyəniz aşağıdır ki, heç nə oxumursunuz, heç nə mütaliə eləmirsiniz. Biabırçılıq budur. Bu gəncləri aldada bilməzsiniz. Gəncləri nə yaltığı edə bilərsiniz, nə də qara görüxçü eləyə bilərsiniz. Nə bolşevik eləyə bilərsiniz, nə komünist eləyə bilərsiniz. 37-ci ildə yaşadıq da bunları. 20 yanvarı da yaşadıq, Sumqayıt hadisələrində yaşadıq. Bəsdir də bu millətə. Bu millətə nə qədər işgəncə verərlər? Sovet təfəkküründə olan adamlara deyirəm. Bu millətin yaxasından əl çəkin də. Mənim bir dənə bayrağım var, o da Azərbaycan bayrağı. Mən nə edirəm qızıl ora, nə bilim, bir Avrasiya ittifaqından danışır Əli Kərimli. Yavaş-yavaş bunlar alovlanıb, Əli Kərimli, o çıxır bir flügerli, elə bolşevikcəsində danışır ki, elə bundan yoxdur. Nə vaxt sizin bir gənciniz çıxdı ortaya, mən cəhbətçiyəm, mən Əbülfəz Elçibəy yolunun yolcusuyam dedi. İmkan verdiniz mi onlar? Hamısını represiya elədiniz. Kim Əbülfəz Elçibəy müdafiə, hamısını atırsınız, partiyadan uzaqlaşdırır. Sizin öndəriniz deyil bu. Gedirsiniz, ziyarət edirsiniz onun qəbrinə. Etməyin də gedin, Leylini ziyarət edin. Nə bilim, Nərmanovu gedin ziyarət edin. Sizin lideriniz Nərmanovdur. Gedin onu ziyarət edin. İdeologiyanız tamamilə Nərmanova oxşuyur. Heç kimə qoymursunuz danışmağa. Səbəsindən başqa müxalifət yoxdur. Bu nə zeyniyyətdir? Bu nə yanaşmadır? Bəs parlamentə seçilən millətvəkillər nədir? Siz də orada əyləşmişdiniz də vaxtilə. İndi seçilə bilmirsiniz, seçkiləri boykot edirsiniz deyə hamı sizin kim olmalıdır? Real partiyası sizin kim olmalıdır? Yığmışsınız, bu Azərbaycan gənci yığmışsınız boğaza. Efirlərə zəbt eləmişsiniz, qoymursunuz ki, bir dənə gənc çıxsın, efirdə danışsın. Hamısının yaltaq damğası vurursunuz, qara yurtçu damğası vurursunuz, antimili ünsür damğası vurursunuz. Yox eləmişsiniz gənclərə. Gənclərə imkan verin, danışsın da. Yaxşı eləyir, Heydər Əliyevi də müdafiə edə bilər, İlham Əliyevi də müdafiə edə bilər, Elçibəyi də müdafiə edə bilər, Rəsulzadəni də müdafiə edə bilər. Niyə hamıya damğa vurursunuz? Bu demokratiya belə mi olur? Hamıya damğa vurmaqla demokratiya olur? Sənə deyirəm, Orduxan, bu sözləri sənə ünvanlayıram. Heç kimə damğa vurma. Bəsdir bu jargonla danışdınız. Bu xalqımızın jargonudur. 70 il bizi bu jargonla bizi xəstələndirdiniz. O nəsildən yetişən adamlar hamısı
Ya yaltaq oldular, ya qaracoqçu oldular. İstefa azadlıq deyə-deyə, qurban olum, nə bilim, mən bu Məhəmməd Füzulinin dövründə də belə adamlar var idi.